Bugün Azərbaycanda söz azadlığının müdafiəçiləri 8 il əvvəl qətlə yetirilmiş Monitor jurnalının redaktoru Elmar Hüseynovun xatirəsini yad ediblər. Bu ənənəvi aksiya azadlıq və demokratiya ideyaları uğrunda mübarizə aparanları Elmarın qəbri başında toplayır. Redaktorun ölümünün il dönümü ərəfəsində cinayətkarların axtarışı barədə rəsmi dövlət qurumu ənənəvi və nəticəsiz bəyanat verib. MT-nin mətbuat katibi bildirib ki, cinayətkarların təxminən 8 il əvvəl elan edilmiş axtarışı hələlik heç bir nəticə verməyib. Lakin məlumdur ki, hələ o vaxt Türkiyə İstintaq Qrupu Azərbaycan rəhbərliyinə cinayətin təşkilatçılarının və icraçılarının adlarını vermişdi, deyə Elmarın dostu, Qanun Nəşriyyat Evinin direktoru Şahbaz Xıdaoğlu bildirib. Bugün mən hesab edirəm ki, Elmarla bağlı cinayət faktiki açıq bir cinayət. Və istintaqın da verdiyi məlumatlar köhnə məlumatların sadəcə təzələnməsidir. Yəni köhnə məlumatların təkrarlanmasıdır. Bu məncə bir azan kimidir. Necə ki azanı indi qoyurlar bir diskə yazıb və bunu hər gün demək məscidlərdə oxudurlar. Mən elə gəlir ki Elmarın işi ilə də bağlı xalqı, ictimaiyyəti yatırtmaq üçün eyni bax üsuldan istifadə edib və güya iş gedir görüntüsü yaradırlar. Müsavat Partiyasının başqanı İsa Qəmbər Hüseynovun il dönümündə birbaşa Prezident İlham Əliyevi və onun ətrafındakıları ittiham edib. Elmarı İlham Əliyev başda olmaqla bu hakimiyyət öldürübdür. Və cinayətin üstünün açılmaması da bunu bir daha təsdiq edir. Əslində qalsa cinayət açılıb. Hələ o zaman açılmışdı cinayət. Amma hakimiyyət bu cinayətin üstünün rəsmən açmamaqla həm özünü, həm icraçıları cəzadan qoruyur, həm də bütövlükdə cəmiyyəti növbəti sui-qəstlər təhdid altında saxlamağa çalışır. Yəni bu hakimiyyətin simasını göstərir ki, hakimiyyət cəsarətli insanları, həqiqəti deyən insanları qətl edir, repressiyalar tədbiq edir onlara qarşı, bütövlükdə cəmiyyəti qorxu altında saxlamağa çalışır. Amma aydındır ki, hakimiyyət buna nail ola bilməyib, bundan sonra da nail ola bilməyəcək. 2 mart 2005-ci ildə Elmar Hüseynovun qətli jurnalist ictimaiyyətinə əlavə olaraq qorxu və özünü senzura elementləri gətirdi. Bu, hakimiyyətin Kiyev üzərində total nəzarət qurmasını asanlaşdırdı. Amma çıxış edənlər qeyd ediblər ki, bu taktika müvəqqəti təsir göstərib. İnternetin inkişafı və yeni gənclər nəslinin ön səhnəyə çıxması hakimiyyətin bu səylərini boşa çıxarıb. Elmar Hüseynovun ölümü əks təsir göstərib. O, Azərbaycanda azad cəmiyyətə yol göstərən yanan məşəl rəmzinə çevrilib, deyə Turan Agentliyinin direktoru Mehman Əliyev bildirib. Əgər hakimiyyət cəmiyyəti Elmarı öldürməklə qorxulmaq istəyirsə, mən sanıram ki, əks effekt alındır. Çünki 8 ildir ki, biz bura gəlib gedirik və 8 ildir ki, Elmar Hüseynov Azərbaycanda bir azadlıq üfüqünə, azad söz üfüqünə çevirdi. O, bizi azad söz uğrunda mübarizəni davam elətdirməkə çağırır. Yəni, bu var bugün. Və bugün də bu azad sözün tərəfdarların sayı getdikcə artır, vaxtlarımız davam edəcək. Və son zamanlarda bu Mətbuat Şurasında yaradılan komissiya, təzədən internetin üstündə gedmək, yeni sənədlərin hazırlanması, qanunlara müəyyən dəyişikliklərin edilməsi və s. addımlar atılır. Mən istəyirəm ki, bu adı effekt verməyəcək. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun sədri Emin Hüseynov Elmarın qatillərinin gec-tez cəzalandırılacağını, mübarizənin isə davam edəcəyini deyib. Biz Elmarı yaddan çıxartmamışıq. Elmarın qatilləri və sifarişçiləri tapılmayana qədər biz mübarizəmizi davam edəcəyik bu istiqamətdə. Mən əminəm ki, gec-tez bizim həmkarlarımız bundan öncə çıxış edənlər də vurğulayıblar ki, gec-tez tapılacaq bu. Əminəm ki, indi də olmasa 2 ildən sonra, 3 ildən, 4 ildən bir sonra haqq ədalət öz yerini tapacaqdır. Və buna görə yenə də bir daha sizdən xahiş edirəm ki, gəlin hamımız birgə. İnternet vasitəsilə, Facebook vasitəsilə dostlara bunu yayaq ki, saat 8-də toplaşaq orada. Elmarın qəbri başında toplaşanlar arasında onun yaradıcılığını və vətəndaş mövqeyini kəşf etmiş gənclər var idi. Onun çılpaq kral məqaləsi həzvi məndə jurnalistikaya gəlmək həvəsi yaratdı, deyə gənc reportyor Pərviz Əzimov bildirib. Mən əvvəllər həmişə ifadənin işlərində deyərdim ki, Elmarın qatilləri tapılmayıb. Amma indisə anlayıram ki, Elmarın qatilləri cəzalandırılmayıb. Biz bugün öz mübarizəmizi məhz bu istiqamətdə aparmalıyıq. Çünki qatillər bəllidir. Və bu cəmiyyət tərəfindən də tanınır.
Hacmet Elmar'ı öldürməklə, Rafiq Tağını öldürməklə, Ziya Bünyadov öldürməklə, çoxsaylı həbslərlə, repressiyalarla, işgəncələrlə heç nəyə nail olmuyor. Məsələn, xəbəri olanlar da, olmayanlar da hamısı mübarizənin içindədirlər. Hal-hazırda yeni nəsil yetişib, 90-cı illər nəsli yetişib ki, bu Hacmet onunla bağlı tab gətirməyəcək. Yəni, Elmar'ın öldürməsi ilə əks effekt əldə edir bu. Bizim mətbuatı böyük bir zərbə vurur, adımızı ləkəliyib, Azərbaycan adını ləkəliyib bu hakimiyyət. Amma öz effektini öz əldə eləməyib, öz məqsədinə çata bilməyib. Bunu indiki gənclik sübut eləyir və artıq onu bir daha sübut olduğunu görəcək. Elmar'ın qətli, yəni Azərbaycan jurnalistikasının ən cəsarətli, istedadlı və işlək jurnalistinin qətli hakimiyyətin üzündə qara bir ləkədir. Yəni, bu qətlin üstünün açılmamağı ən azı. Və bunun üstünün açılmamağı o deməkdir ki, maraq yoxdur bunda. Və belə nəticə çıxartmaq olar ki, bunun unudulması istənilir. Mən bir neçə jurnalistin adından, hamının adından danışa bilmərəm, amma bir neçə jurnalistin adından və öz adımdan deyə bilərəm ki, nə qədər ki, dilim söz tutur, əlim də qələm tutur, mən Elmar'ın adını unutmağa qoymayacağam. Ötən illərdə olduğu kimi Elmar'ın başdaşının yanında atası Sabir Hüseynov dururdu. Ziyarətçilər sarsılmazlığına və belə bir oğul yetişdirdiyinə görə ona təşəkkür ediblər. Bugün axşam saat 20 radələrində Elmar'ın yaşadığı və qətlə yetirildiyi evin qarşısında anım şam yandırma mərasimi keçiriləcək.